Respublika Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsinin əməliyyatçıları Lənkəran Dövlət Universitetinin prorektoru Qorxmaz Ağayevi həbs edib. İstintaq orqanı prorektoru tələbədən rüşvət tələb etməkdə təqsirli bilir. Tələbədən aldığı rüşvət sözün əsl mənasında prorektorun boğazında qalıb. 161 qaynar xətt əlaqə mərkəzinə zəng edən tələbə göz xəstəliyindən əziyyət çəkdiyi üçün akademik məzuniyyətə getmək istədiyini və bunun müqabilində ondan 500 manat rüşvət tələb olunduğunu bildirib. Lənkəran Dövlət Universitetinin prorektoru Qorxmaz Ağayev şikayet edən tələbəni çox getgələ salıb. Tələbə prorektora yaxınlaşaraq gözlərini müalicə etmək üçün xarici ölkələrdən birinə getmək istədiyini deyəndə, prorektor ondan 500 manat tələb etməklə yanaşı, tibbi arayışının da qaydasında olmasını tələb edib. 3 tane kəlmə sənə söyləyəcəm. Həkim, məsləhət, komissiyası. Prorektorun ağzından çıxan bu üç kəlmədən sonra tələbə, müəllim, tibbi arayışımı alacağımsa 500 manat çox istəyirsiniz. Sənədlərim qaydasında olacaqsa niyə pul verməliyəm ki, deyə soruşanda, Qorxmaz Ağayev tələb etdiyi məbləği 100 manat azaldır. Yaxşı, indi baxaram da, o vaxt indi çəkilir, azaldırsaq, ondan artıq azalda bilmərik. Hə, maksimum. Tibbi arayış dalınca gedən tələbə bir gün sonra yenidən gəlir. Arayışa baxan prorektor, bu arayış o arayışdan deyil deyir. Həkim məsləhət komissiyası. Nə olar? Bura bu müalicə həkimi. Müalicə həkimi kimdir? Bu arayışdır. Müalicə ehtiyacı vardır. Ondan heç bilmir axı. Xeyr, həkim məsləhət komissiyası. Nə deyirlər? O ona fikir. Həkim məsləhət komissiyasının peşəkli inanılmalı. O indi nə deyilsə, o demək ki, gəbrə sənə görmək. O dedim, lazım olan sənəd əldə ediləndən sonra üçüncü görüş baş tutur və bu görüş zamanı tələbə arayışla yanaşı, prorektor Qorxmaz Ağayeva tələb olunan 400 manatı da verir. Gəlmək arzu olunmaz. Pulu götürəndən sonra Qorxmaz müəllim tələbəyə ətrafdakılarda şübhə yaratmamaq üçün müəyyən müddət dərsə gəlib getməsini bildirir və kabinetdən çıxıb müəllimlər üçün ayrılan otağa yollanır. Korrupsiyaya qarşı mübarizə idarəsi əməkdaşlarının gözlənilməz gəlişi prorektora soyuq duş təsiri bağışlayır. O, otaqdan qaçmağa cəhd edir. Kameranı əli ilə bağlayan prorektor birdən ürəyini tutaraq xırıldamağa başlayır. Nə baş verdiyini anlamayan əməliyyatçılar təcili tibbi yardım stansiyası ilə əlaqə saxlayır, həkimlər gələnə qədər isə xırıldayan prorektora özləri yardım etməyə çalışır. Diş otur, diş otur. Ağzıma bir su bur. Eşkisən mən, qorxmaz. Ay, qorxmaz. Nəhayət ki, otağa təcili yardım stansiyasının həkim briqadası daxil olur. Həkimlərin suallarını xırıltı ilə cavablandıran prorektor qarnını tutaraq aşağı əyilir. Həkimlərin ondan bir qədər aralandığını görən Qorxmaz Ağayev oturduğu stuldan duraraq pəncərəyə tərəf qaçır. Bu an nə baş verdiyini anlayan əməliyyatçılar onun arxasınca cumur. Pəncərəyə yaxınlaşan Qorxmaz Ağayev qusanda bəlli olur ki, bayaqdan xırıldamasının səbəbi boğazında qalan 400 manat olub. Əli ilə aldığı pulu ağzından qaytaran müəllim pəncərədən çölə qusmaqla rüşvətdən azad olduğunu zənn edir. Günahının artıq sübuta yetirilməyəcəyinə əmin olan Ağayev, istintaqçıları sizi tutduracağım, onda görəcəksiniz deyə hədələməyə başlayır. Bu an çöldən əməliyyatçılara pəncərədən qusulan pul əskinazlarının tapılması xəbəri gəlir. Çöldən gələn xəbər Qorxmaz Ağayevin keyfini tam pozur. Köynəyinin yaxasını açan prorektor, nəfəs ala bilmirəm, özümü pis hiss edirəm deyərək danışmaqdan imtina edir. Prorektorun keyfinə soğan doğrayan ekranda gördüyünüz bu polis serjantı olub.
tərcüm edin. Polis sergantı Rəhimov, şahsi adım. Qazada nə baş verdi, burada nə gördünüz onu da? Yuxarıdan gördüm kağız düşdü, yaxınlaşdım, gördüm ki... Bu pullar. Yaxın çəkin bunu. Göstərim. Pullar. Hansı şahidləri yaxınlaşın buradan. Qustuğu 400 manatı istintakçıların əlində görən Lənkəran Dövlət Universitetinin prorektoru Qorxmaz Ağayev bir dəfəlik susur. Eşidirsiniz məni? Qorxmaz məlim, eşidirsiniz məni, yoxsa yox? Bu ərzə barədə nə deyə bilərsiniz? İstintakçıların suallarını cavablandırmayan prorektora həkim yaxınlaşır. Qorxmaz məlim, nə narahatçılığın var deyil? Yo, narahatçılığım var, şikayetim var, saatim var. Həkim buradadır, özün narahatçısıysansə, nə narahatçılığın var, müraciət eləyə bilərsən. Qorxmaz Ağayev həkimə ehtiyacı olmadığını bildirəndən sonra təcili tibbi yardım stansiyasının briqadası xəstəxanaya qayıdır. Prorektorun boğazında qalan 400 manat stolun üstünə düzülür və hal şahidlərinin iştirakı ilə aşkarlanan pul əskinazlarının üzərindən rüşvət 2013 sözləri oxunur. Diqqətlə oxuyun buranı. Nə? Rüşvət 2013 2013. Aşkar olunan faktla əlaqədar Respublika Baş Prokuroru yanında Korrupsiyaya Qarşı Mübarizə İdarəsində Cinayət Məcəlləsinin rüşvət alma maddəsi ilə başlanan cinayət işi üzrə araşdırmalar davam edir. Aldığı 400 manatı udmaq istəyən prorektor barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.